Hər vaxtınız xeyir olsun dəyərli izləyicilərim. Bu gün biz Yeni Yasamaldayıq. Yeni Yasamalda 5 otaq, 225 kvadrat metr sahəsi olan möhtəşəm bir mənzilin təqdimatına gəlmişəm. Hal-hazırda mənzilimizin qonaq otaq hissəsindəyik. Geniş, işıqlı, qarşısında eyvanı və birbaşa şəhər və dəniz mənzərəli bir otaqdayıq. Digər otaqlara keçirəm, diqqətiniz məndə olsun. Mənzilimizin mətbəx hissəsi dəyərli izləyicilərim. Mətbəx mebeli yığılıb, qarşısında özünə məxsus eyvanı və tam belə olaraq görünüşü. Mənzilimizin deməli bu otaq hissəsində deməli ev sahibi buranı özü üçün kabinet kimi istifadə eləyib. Çox gözəldir. Qarşısında eyvanı və tam belə bir görünüş. Bura bizim mənzilimizin master yataq otağıdır. Geniş, qarşısında eyvanı və daxilində özünə məxsus sanitar qovşağı. Mənzilimizin deməli dördüncü otağıdır. Uşaq otağı kimi istifadə olunur. Gördüyünüz kimi belə bir görünüşü var. Ümumi sanitar qovşağı, hamam otağı və mənzilimizin 5-ci otağıdır. Dəyərli izləyicilərim, mənzilimizi gördünüz. Mənzilimiz 5 otaq, 225 kvadrat metrdən ibarətdir. 18 mərtəbəli binanın 14-cü mərtəbəsindədir. Çıxarışlıdır, ipotekaya yararlıdır. Qiyməti çox münasib qiymətədir dəyərli izləyicilərim. Siz bizə zəng vurun, biz sizə bu mənzili göstərək və tam məlumatımızı verək. Çox sağ olun.